Bakı Dövlət Universitetində Koreya Respublikasının Dövlət İdarəçiliyi və Təhlükəsizliyi Nazirliyinin nəzdində Milli İnformasiya İctimai Agentliyinin dəstəyi ilə Azərbaycan-Koreya İnformasiya Təminatı Mərkəzinin yenidən qurmadan sonra açılışı olub. Mərkəz 2008-ci il dekabrın 17-sində yaradılıb. Yenidən təmir və bərpadan sonra burada seminar otağı, informasiya-kommunikasiya texnologiyaları üzrə trening laboratoriyası və internet zal fəaliyyət göstərəcək. İnformasiya-kommunikasiya texnologiyaları sürətlə inkişaf edir, proqramlar dəyişir, qlobal müstəviyə çıxmaq üçün, qlobal dünyaya çıxmaq üçün yeni proqramları bilmək lazımdır, yeni informasiya-kommunikasiya vasitələrindən istifadə etmək lazımdır. Baxmayaraq ki, 2008-ci ildə açılıb və bu açılış üçün 250 min Amerika Birləşmiş Ştatlarının dolları xərclənibdir və 4 ildən sonra bunu yeniləşdirmək üçün bu yaxın günlərdə yenidən təmir işləri başladı. 100 min dollarlıq yeni avadanlıqlar alındı, proyektorlar, kompüterlər, təmir işləri, bəziləri dəyişdirildi və s. Mərkəzin yaradılmasında əsas məqsəd Azərbaycanda gənc nəslin internet və qloballaşan dünyada ən yeni texnologiyalarla tanış etmək və daha geniş müstəvidə yayılan informasiyanı əldə etməkdir. Trening laboratoriyası 75 ədəd kompüter və 2 geniş ekranlı proyektor ilə təchiz olunub. İnternet mərkəzi isə tələbələrin və tədqiqatla məşğul olan əməkdaşlara Cənubi Koreyanın informasiya məkanına birbaşa çıxışına şərait yaradacaq. Yeni mərkəz Koreya ilə Azərbaycan arasında son illər dinamik inkişaf edən təhsil sayəsində əməkdaşlığı daha da gücləndirəcək. Hazırda 75 azərbaycanlı gənc Cənubi Koreyanın universitetlərində təhsil alır.